Tarım gelir, devletim varım gelir, kemanım tarım gelir, devletim varım gelir. Ay eller ay obalar, yol veri yarım gelir. Ay eller ay obalar, yol veri yarım gelir. Yanağı dağlanasın, özü Zeyran biz görmüşük ki lampanın ətrafında qız ata ocağını tərk eləyəndə lampanın ətrafına fırlanır atasının köməyinin vasitəsilə. Bu qazma kəndində isə bu toyda isə belə bir adət var idi ki, gəlini evə gətirəndən sonra lampa ətrafında fırlanır və xeyir dua alınır. İndi nə edəcəksiniz? Deyəndən ki, qaynana gəlin bir-birinə bal, şirin olsunlar deyən baldır. Hə, onların bir-birini. Hə, biraz sulu olsun. Gəlinlə qaynana bir-birinə bal yedizdirlər ki, şirin danışsınlar, bir-birlərinə şirin olsun. Bu baldan biraz da bəyə verərsiniz də, bəyinə olar şirin olsun. Bal kimi şirin olsun, ayaq düşəri gəlinlərdən olsun. Amin. Çörək gətirin, çörək. İndi gəlin qaynana yarışacaqlar. Kim çox qopartdısa, gəlinin bəyin qazancı ona daha çox çatacaq. Eləmi? Ev yoxdur, ev yoxdur. Ən çoxunu, gəlin, gəlin ən çoxunu. Ev yoxdur. Bir əlinlə, bir əlinlə, cığallıq eləməyin, bir əlinlə. Bir əlinlə ona bir damcı qalacaq ki, oradan. Yaxşı, iki əlinlə. Mən gəlimə çox verirəm, heç olmaz. Yarı bayarı oldu, yarı bayarı. Qoluna gəlin, gətirib, yaman şad oldu qayınana. Ay, sağ ol. Hə, qaynana. Nə uşaq verilir? Hər yerdə görmüşəm ki, oğlan uşağı qoyurlar, amma siz qız uşağı. Eybi yoxdur, tək ki qız olsun. Gələn problem yoxdur. Bir ki, ürəkləriniz evlatları olsun. Amin inşallah. Allah verən paya nə olmaz. Bizim verilişimizin sponsoru ABC Yüyücü Tozları. ABC Yüyücü Tozları bizim bəylə gəlinə hədiyələrini göndərib. Bax, bununla qabları yuyacaq gəlinimiz, pərimiz. Bu yüyücü tozu vasitəsilə də bax, paltarları yuyacaq. Cehiz olaraq paltar yuyan maşın gətirib də, hə, qaynana hanı gətirib. Bax, həmin yüyücü tozla qəşən paltarlarını tərtəmiz yuyacaq. Qəşək deyi var, dən baxın. Gətirmişəm ay xalası. Nənəmiz, bizim sponsordan sizə də hədiyə verim. Qabları özünüz yuyursunuz, yox gəlinləri yuyur. Gəlin, üstəkdə özüm yuyuram. Özünüz yuyursunuz, bunda bax, bu yuyucu tozdan. Ay, sağ ol, ay, sağ ol. Paltalarınızı qəşən yuyarsınız, qəşən ətirli paltalarınız olacaq. Çox sağ ol, sağ ol. Bununla da qabları yuyacaqsınız, əlləriniz yumşaq olacaq, ha, bundan yanında. Sağ ol, sağ ol, çox sağ ol. Sponsorunuza çox təşəkkürlər edirəm. Bəylə gəlinə evə yola saldıq. İndi məqam çatdı yeməklərə. Yeməklər, qonaqlar artıq gəlib, hər kəs əyləşib, yeməkləri gözləyirlər. Biz də gəlmişik ki, yeməkləri yeyək, dadına baxaq, görək bu qazma kəndinin toyunda bişirilən yeməklərin dadı necədir.
Birinci kebapların dadına baxmaq istəyirəm. Pişən var arasında. Məlim, adınız nədir? Müsir. Müsir nə? Qazma kəndim, bütün kebap işinə siz baxın. Başlayalım. Her yerde, kim çağırsa ora. Əladır, əla. Yusuf kebapçının kebapları əladır, pişirdiyi kebaplar. Operatorumuz Vüsal, yiyirsən? İstirsən? Kameranı tərpət bilim də, istirsən yoksa yox, ışığın düz gözümə vurur. İstəmirsən, dadlı da ala. Hə? Gəlir zala. Bunu saxlayın, gəlib yiyəcəm. Bərəkət versin. Var içində nəsə. Olana bərəkət. Hörmətli qonaqlar, bəyəfin gəlinimiz, Allah mübarək eləsin. Bir musiqi ilə. Ay maşallah, bu nə vaxt yığdınız? Şəhərində hazırlanan gözəl torç kəsində. Nədir? Buyurun, sizin bir musiqi. Hə, Gürcü pulu da atıblı. Bax, Vüsal, bax. Bax, Vüsal, bax. Bu məktubdur. Hə, ən çox atan nə qədərdir? Ən çox nə qədər atıblı? 100 manatdır. 100 var, 50 var, 30 var. Ən aşağı nə qədərdir? 20. Siz nə olursunuz evin? Mən təbii ki bəyin atasının bacanağıyam. Bəyin atasının baca. Bu pulu onlara verəsiz yoxsa götürüb qaçarsınız? Yox, hər halda onlara verərik. Bizə imkan verməzlər. Uğur olsun. İnşallah çamadan da olar, onlar da xeyir işlərə xərcləyərlər. Amin, sağ ol. Adın nədir, bacı? Başına qoymuşsan tacı. Allah verməsin sənə acı, xoşbəxt olasan, ay bacı. Allah razı olsun, özünüz qoşdunuz bunu. Hə, özüm qoşdum. Özünüzü təqdim eləyin. Özüm Abbasov, valim Gürcüstanın Laqadex rayonunun Qabal kəndindəyəm. Bir dənə şeiriniz var? Yox, var yadımda deyil. Yox, yox. Sən canım, sən canım, mənə dediyin şeiri neçə nəfərə demişsən? Mən heç kimə, bircə sənə yad. Anamın canım bircə sənə deyil. Deməli, adın nədir ay bacı? Başına qoymuşsan tacı. Allah verməsin sənə acı. Allah verməsin sənə acı. Xoş gün görəsən ay bacı. Allah razı olsun. Allah ağzınızdan eşitsin. Çox sağ olun. Əla, buyursan. Əla açdı. Datdırı. Gördük, bizə verən yoxdur, özümüz girdik qazanın içinə. Hep bir gözələ vuruldum, söz söhbətdən yoruldum. El aləmə bildirdim, mən bu qızı sevirəm. Sevən könül ayrılmaz, düz il qarlı yorulmaz, məhəbbət et bozulmaz, mən bu qızı sevirəm. İndi də sevirsiniz. Kişi hər gecə sizə qəzəldən, şehirdən deyir. Oxuyur, oxuyur. Hər gecə. Əmrini boşaltırız. Əlba, xoş gəlmişəm, hala gətirəm. Heç qoşun dilərə, hər zaman bütün ellərdə olanlarda bakı gözəl çəkmişlər edir. Var olasın. Tamaşaçılarımız gəlmə görə Gülnara xanım Xəlilovaya təşəkkür edirəm. Bu xeyir işimiz, bu xeyir işimiz. İnşallah növbəti xeyir işlərdə görüşmək üzrə.
sen.